Mümkün Rusiya-Ukrayna müharibəsi zamanı Kiyev Türkiyədən aldığı siha və ihalardan fəal istifadə edəcək. Rusiyalı hərbi ekspert Igor Karachenko belə açıqlama verib. Onun sözlərinə görə son günlər Donbas bölgəsində toqquşmalar şiddətlənib və bu hadisələrin daha da pisləşəcəyini göstərir. Yerli mənbələr yazır ki, Türk pilotsuz uçuş aparatları bölgədə kəşfiyyat uçuşları həyata keçirir. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Ruslan Kamçak son açıqlaması zamanı vəziyyətin ağırlaşdığını ifadə edərək əməliyyatlara hazırlaşdıqlarını elan edib. Rusiyanın Donbasdakı təmas qrupunun nümayəndəsi Boris Krizlov da bölgədə vəziyyətin təhlükəli həddə çatdığını bildirib.